aparıcı Mikayıl Gülətin oğluna ağır itki yüz verib aparıcının anası vəfat edib. Bu barədə sosial media hesabında paylaşım edən Mikayıl anası ilə olan fotosunda məkanın cənnət olsun ana sözlərini yazıb. Qeyd edək ki, bir müddət əvvəl Mikayıl anasının 8 ildən çoxdur yataq xəstəsi olduğunu açıqlamışdı. Dünən Super Ay hadisəsi müşahidə olunub. Bu 2022-ci ilin ikinci Super Ayıdır. Birinci Super Ay iyun ayının 14-də baş verib, bu zaman aya qədər məsafə 357.433 km olub. Bugün həmçinin ayla əlaqəli iki mühüm astronomik hadisə baş verib. Bu Perigey və tam aydır. Perigey Bakı vaxtı ilə saat 13:09-da baş verib. Ay yerə 357.263 km qədər yaxınlaşıb və ayın görünən diametri 33 dəqiqə 27 saniyə olub. Tam ay Bakı vaxtı ilə saat 22:38-də görünüb. Super ay hadisəsinin bütün gecə ərzində Azərbaycan ərazisindən müşahidə etmək mümkün olacaq. Qeyd edək ki, son nəhəng Super ay 2016-cı il noyabrın 14-də saat 16:54-də baş verib. Bu zaman aya qədər məsafə 356.511 km olub. Bundan sonra növbəti dəfə nəhəng Super ay 28 ildən sonra təkrarlanacaq. Ayın yerə ən çox yaxınlaşması axırıncı dəfə 1948-ci ildə olub. Həmin vaxt aya qədər məsafə 356.461 km təşkil edib.